Salam dostlar. Kimlər musiqi məktəbinə qəbul olmaq istəyirsə, buradan Culture Culture nöqtə az yazırsınız. Daxil olursunuz. Burada özlü bir kabinet açmalısınız. Kabinet açandan sonra mən indi açmışam uşaqlar. Açandan sonra bir dəqiqə media e-xidmətlər. Gözün e-xidmətlərə gələn sonra daxil olursunuz. Baxın, məndə hazır var uje. Simana mən girirəm. Kim istəsə Simana girə bilər. Görürsünüz, cari elanlar. Müraciət et yeri var. Qeydiyyat 25 aprel 2005-ci ildə tarix başlayır. Müraciət edin vurursunuz. Buradan birinci sinifi vurursunuz. Əgər dördüncü sinifdə də oxuyursa uşağınız. Fin yazırsınız uşağın. AZ şəxsi vəsiqəsinin seriya nömrəsi yazılır, doğum tarixi, adı, soyadı, faktiki yaşayış yeri, telefon, elektron poçt, imtahan istiqaməti nə istəyirsiniz, rəqs üzrə, musiqi üzrə, rəssamlıq üzrə, hansı əgər hansı üzrə vermək istəyirsinizsə onu seçirsiniz. Musiqi məktəbi istəyirsə musiqini seçirsiniz. Sonra valideynin fin kodu, adı, soyadı, telefonu, elektron poçtu, statusu və ondan sonra bunu quş qoyulur və göndər basılır. Mən hamısını etmişəm. Məndə hazırdır. Bu qədər. Düzdür, öz profilim onu. Müraciətlər. Sonra müraciətlər yerinə girirsiniz. Baxın, məndə hazırda qəbul edildi. Müraciətim, baxın. İçəri məktəb məcmuəsində qəbul edildi. Belə olur.